Dövlət Miqrasiya Xidməti Şəmkirdə maarifləndirmə tədbiri təşkil edib. Şəmkirdə keçirilən maarifləndirmə tədbirində Dövlət Miqrasiya Xidməti tərəfindən görülmüş işlər barədə məlumat verildi. Bildirildi ki, ölkəmizin geostrateji mövqeyi, respublikamızdakı sabitlik, tolerantlıq, iqtisadi inkişaf Azərbaycanı əcnəbilər üçün cəlb edəcəkdir. Azərbaycan son illər miqrasiya baxımından mənşə ölkəsindən transit və təyinat ölkəsinə çevrilib. Diqqətə çatdırıldı ki, Dövlət Miqrasiya Xidməti yarandığı gündən miqrasiya proseslərinin vahid və çevik prosedurlar əsasında tənzimlənməsi, əcnəbilərin və ya vətəndaşlığı olmayan şəxslərin rahatlığının təmin edilməsi, onların hüquqlarının müdafiəsi sahəsində tədbirlər daha da genişləndirilib. Maarifləndirmə tədbirindən sonra səyyar xidmət təşkil edildi. 46 şəxs səyyar xidmətin imkanlarından istifadə etdi. Yaradılmış xidmətə görə ölkə rəhbəri Cənab Prezident İlham Əliyevə Şəmkir sakinləri adından, Nərmal kənd sakinləri adından dərin təşəkkürümü bildirirəm. Dövlət Miqrasiya Xidməti regionlarda maarifləndirmə tədbirlərini davam etdirir. Bəhruz Niftəriyev, Xəbərlər.